İçra sarım, az oğlu ilə mən dünən görüşdən gəlmişəm. Onun yüksək qan təzyiqi ilə əlaqədar əsabları çox gərgin məziyyətdədir. Baxmayaraq ki, bəlkə mən müraciətlər edəmiş o rəhbərliyə, türmənin rəhbərliyinə. Qaynar xatı zəng eləmişim, pentasiya xidmətim, tip baş idariyə zəng eləmişim. Heç bir reaksiya yoxdur. Fikrət orada rəis müavinə bildirib ki, biz sənin kağızları göndərmişik tip baş idariyə. Amma orada İftixar Qurbanov deyilən bir adam hamısına rəd cavab verir və geri çevirir. Deyir ki, heç problem yoxdur. Halbuki o türmədəki həkim bizə dərman resepti yazmışdı ki, bunları alın, gətirin və bu dərmanlar hamısı təzyiq və əsəblə bağlı olan bir şeydir. Fikrət Faramərzoğlu 2016-nın iyun ayından il yarım Kürdəxanada qaldı. Ona verilən işgəncələrdən onun dişləri tamamilə məhv olubdur. Onun ağrılarını heç Kürdəxanda da biz dəfələrlə müraciət elədik ki, onu ya müəssisəyə köçürülün, ya bizim apardığımız həkim tərəfinə müayinə maruz olunsun. Yenə də Kürdəxanın rəis rəhbərliyindən heç bir reaksiya verilmədi. Bu olayla da bağlı mən elə hesab edirəm ki, bu birbaşa sifarişdir, bu adamları intihara, ölümə sövq eləmək bir şeydir. Çünki hər dustağın ildə bir dəfə ən azı ümumi müayinə olunma lazımdır. Bu adamdan qan analizi alınmır. Heç bir müayinə həyata keçirmir. Ancaq bizə dərmanlar yazılır. Mən keçən həftə idi Facebookda da şəkillərimi paylaşdım. Bəlkə 400 manata yaxın olan dərmanlar aldım. Əgər bu adam xəstə deyilsə, niyə dərmanları qəbul edirsiniz? Niyə dərmanları içəri verirsiniz? Mən indi Könül xanımdan eşitdim ki, yəni o özü mənə demir də bu sözləri. İyun ayının əvvəllərində bu özündən getmə halı olubdur. Mənə deməmişdi və həqiqətən mən indi çox narahat oldum. Mən bunu araşdıracağım, görə nə olubdur. Onda nə reaksiya veriblər? Mən dünən onunla görüşdən gəlmişdim, ancaq yəni heç qərarsız, yəni ancaq istir nəsə eləsin, istir bu onun təzyiqi ilə bağlıdır. Gəh deyil, kondisioner məni narahat edir, gəh deyil, hava soyuqdur, kondisioneri söndür, gəh bilmirəm nələr, bilmirəm necə olubdur, onun rəngində o qədər qaranma gedir ki, yəni bu qan daxtalanması ilə bağlıdır. Amma heç bir reaksiya yoxdur. Bu birbaşa sifarişdir, mən bunu deyirəm. Bunun da bu sifariş yerinə yetirən də İftixar Quliyevdir, tibb baş idarənin müavinidir, bilmirəm rəisidir, nə idi. Bu, bunun haqqıdır ki, müalicə olunsun, müayinə olunsun. Amma bunu bu haqqı bundan alınma necə ki, şərli rahatlıqlar içəri 2 ildən keçdi, 2 il 11 gündür. Bu qədər. Yəni, ictimaiyyətdən, mediyadan xaric edən bu məsələ nəzərdə saxlasın və bizə kömək edəsin.